Cənubi Azərbaycanın Təbriz şəhərində milli mədəni fəallar ölkənin pul əskinaslarına və pulu əvəz edən çeklərə xüsusi hazırlanmış möhürlər vurublar. Çox sayda çək və əskinasın üzərində "Yaşasın Azərbaycan" şüarı əks olunub. Qeyd edək ki, fars şovinizmi ilə qarşı tədbirlərə bundan əvvəl də rast gənilib. Bir müddət əvvəl İranın Təhsil Naziri Məhəmməd Bəthayi Keçmiş fars dilləri haqqında neqativ sözlər dedikdən sonra pul əskinaslarına milli şüarlar yazılıb. Bu proses bəzi məntəqələrdə hələ də davam edir.